Salam hər kəsə, mən Fəxri Əsədov və siz Avtostatusu izləyirsiniz. Arxamda qəribə cür dayanmış bir Peugeot var. Bugün bu Peugeot-un incələməsini sizə göstərəcəm, amma əvvəlcədən bir şey eləmək istəyirəm. İndi incələməmizə başlaya bilərik. Deməli, bu günləri indiyə kimi çəkdiyim, yəni ən təzə model maşınlardan birini çəkirəm sizə. Çünki arxamda gördüyünüz Peugeot 2019-cu ilin maşınıdır və hal-hazırda 8000 kilometr yol sürülüb bu maşından. Amma bu Peugeot biraz fərqli Peugeotdur, videonun əvvəlindən də gördüyünüz kimi. Adı Peugeot Pars gedir. Peugeot Pars nə məsələdir, onu istəyirəm sizə biraz aydınlıq gətirim. Bildiyimiz Peugeot Fransanın brendidir və Fransada istehsal olunan Peugeot 406-nın demək olar ki, eyni 406-dır. Sadəcə bu maşın İranda istehsal olduğu üçün, istehsalatı İranda olduğu üçün İranda olan Peugeotlar, yəni imenli bu, yəni bu Peugeot Pars həm bəzi hissələr, bir çox hissəsi, şassisi, uyğun dizaynı, görünüşü, faraları, stopu falan filan 406-ya çox oxşardı. Bəzi hissələri birə-bir 406-nın da, amma İranda istehsal olduğuna görə bu maşınlar standart Peugeot 406-dan bəzi yerlərindən fərqlənir. O da salonda və yaxud da ki, mühərrikdə öz sözünü göstərir. İstəyirəm yavaş-yavaş sizə mühərrikin haqqında danışım, ona görə kapotu açaq. Deməli, bunun kapotu da çox rahat açılır. Burada bir dənə belə dil var. Qaldırdıq, açdıq. Kapotu çox ağırdır. Deməli, gördüyünüz kimi burada bir Peugeot mühərriki var. Sadəcə, yenə deyirəm, İran istehsalatı olduğu üçün burada artıq İran dilində də sağda, solda yazılar var. Gördüyünüz mühərrikimiz 1.8 litr həcmindədir. Atmosferik bir motordur. Bundan əlavə, standartdan kənar olaraq onu qeyd edə bilərəm ki, standart Peugeot Parslarda mühərrik 1.6, 8 klapandan olur. Bu isə 1.8 litr həcmində və 16 klapandandır. Yəni, bu özü də bir limited mi deyim, yəni az sayda buraxılmış bir Peugeotlardandır. Ondan əlavə, onu da qeyd edə bilərəm ki, bu mühərrikimizin at gücü 110 at gücüdür. Və mühərriklə bu qədər, çünki maşına əlavə hələ ki, çox da bir şey olunmayıb. Da 2019-un maşınıdır da hələ təzədir, yavaş-yavaş. Maşınımızın rəngi də biraz başqadır. Bildiyimiz 040 qara dediyimiz rəngdən deyil. Yəni, bu da sırf sifarişlə mi deyim, çox az sayda buraxılmış bir rənglərdən biridir. Yəni, hətta bu maşından İranda bildiyiniz kimi çoxdur, çox saydadır, amma 1.8 litr həcmində, 16 klapandan və bu qara rəng tonunda Peugeot Pars 10 dənə olar, 15 dənə olar olmaz. Onu da qeyd edeyim ki, maşının ön faralara dəyişilib. Bunlar sırf Fransadan gəlib çıxıb bura, Peugeot 406-nındır və faralarımızın adı da var, Cooper. Cooper nə məsələdir? Standart faradan daha tünddür faranın içi. Bundan əlavə də gördüyünüz kimi, həm burada yumru da var faranın içində, həm də kvadrat da var, dörd bucaqlı da var. Yəni, biraz qəribə stildə yığılmış, custom deyək, fərqli tərzi xoşlayan bir insan üçün istehsal olunmuş faralardan biridir. Maşınımızın ümumi görünüşü, bamperləri olsun, yan ətəklər olsun, kantlar olsun, bunlar hamısı standartdır, zavodda necə çıxıb, elə qalıb. Maşınımızın diskləri haqqında istəyirəm danışım sizə. Gördüyünüz BBS-lər var burada, 17 ölçüdə BBS-lər var. Sadəcə bu BBS-lər sırf Peugeot üçün istehsal olunmuş BBS-lərdir. Səbəb nədir? Səbəb isə bu BBS-lər 4 voltdur və enliliyi, offseti 7J-dir, 4-ü də eynidir. Bu isə pneuma zamanı, yəni pneuma var bu maşında, maşını bütün aşağı salanda heç bir sürtmə falan olmasın deyə bu diskləri seçib sahibi. İndi şüşələri soruşacaqsınız, şüşələrdə deyim. Şüşələrimiz yan tərəflər 35% olmaqla, qabaq 25%, arxa isə 60% olaraq plyonka çəkilib. Yəni, İran maşını olduğu üçün çəkilib mən bunu deyərdim. Çünki bizdə, bilmirəm, plyonka söhbətlərinə girişə bilmirəm, xəbərim yoxdur. Yəni, İran avtomobili olduğu üçün rahatlıqla
vurub sürə bilir. Çünki maşın Bakıdan çox İranda olur. Onu da qeyd eləyim. Maşınımızın bagajını açmadan bir dənə burada arxa qazanımızı istəyirəm sizə göstərim. Maşında belə qeyri-adi bir səs yoxdur, lakin onu qeyd eləmədən keçmək istəmirəm. HKS HKS firmasının arxa qazanı maşını təchiz olunmuşdur. İndi bunu bura atdı. Yəni İran olsa da, yəni Azərbaycan. Bu da sahibinin Instagramına girib baxarsınız. Gördüyünüz kimi nəhəng bagajı var maşınımızın. Onu qeyd edeyim ki, yanımızda da maşının pneuma aksesuarlarıdır. Yəni nədir? Solda-sağda maşının kompressorlarıdır və burada 18 litr həcmində olan arxa bakdır. Məsələ burada necə olur? Onu istəyirəm sizə aydınlıq gətirim. Deməli, sol və sağ tərəfdəki kompressorlar işləyərək havanı yığır və havanı ötürür bakın içinə. Bakın içi də tam dolur, qutarandan sonra kompressorlar sönür və bizim ehtiyatda burada havamız yaranır. Maşını qaldırmaq istəyəndə də orada olan yastığa burdan hava ötürülür və bunun sayəsində yastıq şişir və maşının amortizatorları deyim, purjin əvəzinə olan yastıqlar mı deyim, onlar şişir və maşın yuxarı qalxır. Yəni belə bagajı da məncə izah eləməyə gərək yoxdur, çünki normal enlilikdədir. Onu da qeyd edeyim ki, maşınımızın pneuması Amerika brendidir. Amma Amerikada çox da tanınmış brendlərdən biri deyil, amma Amerika istehsalıdır, onu da qeyd edeyim. Və maşın haqqında ümumi, yəni xarici görünüş haqqında sizə məlumat verdim. İndi keçək daxilinə və biraz da maşını sürək yoxlayaq, görək bu 1816 klapan nə mənədir, baba? Hə, gəldik, çıxdı maşın salonuna, əyləşdik. Salonumuz genişdir, həqiqətən. Onu da qeyd edeyim ki, maşının qiyməti, yəni bu vəziyyətdə yox, sadə sıfır olaraq. İranda qiyməti, səhv eləmirəmsə, 14 min manatdır. Bura indi neçə gəlib çıxır, onu bilmirəm. Amma onu deyə bilərəm ki, qiymətinə görə yaxşı maşın, məsləhətli maşın. Nəysə, birə verdik və gedirik. Avtomatik, misal üçün, bağlandı qapılarımız. Yəni, bir çoxları bunu, nə bilim, assəməndlə falan səhv sala bilərlər. Səhv salmasınlar, ayrı-ayrı maşınlardır. Və onu qeyd edəyim ki, 2019-cu il sakit maşın yavaş-yavaş gedir. Hidravlik sükanımız var bizim burada. Rahatla onunla dönə bilirik, hara istəyirik. Pneumamızı qaldırmışıq yuxarı və rahat hərəkət edə bilirik. Deməli, maşından çox şey gözləmirik əslində. Yəni, bir biznes klas maşın deyil, high klas maşın deyil. Orta təbəqəni alıb sürəcəyi bir maşındır. Amma qardaş, biraz əl gəzdirib bu maşına həqiqətən. Ona görə biraz maraqlı olub, xoşa gələn bir maşın olub. Salonu genişdir. Parça oturacaqlarımız var, standart, mexaniki. Audio sistemimiz standartdır. Radioda ona görə xırıldayırmış. Və nə deyim, əladır, onu qeyd edə bilərəm ki, maşın ekonomdur, ekonom bir maşındır. Yanacaq sərfiyyəti 92 oktanlı benzin tökülür bu maşına və onu da qeyd edə bilərəm ki, maşın şərici 7-8 litr yanacaq sərf edir cəmi cümlətanı və onu da qeyd edəyim ki, yəni 7-8 şərici işlədirsə, trasta da bu işlədəcək 6 litr falan, 5-6 litr işlədər, işlətməz. Lap işlətsin 7 litr yenə də. Yəni, halal xoşu, heç bir qorxusu yoxdur, problemi yoxdur. İndi yolu gözləyirik. Amma pis gedmir sənə deyim. Yəni, super bir Y-klas kimi, Y63S kimi, nə bilim, M5 F10 kimi getməsə də 1816 klapan pis getmir yəni. Daha da pis ola bilərdi, 1-6-8 klapan da ola bilərdi, amma alanda sağ olsunlar, cümsa bunu düşünüblər və alıblar. Burada, bəli, piyadaya yol veririk. Və yoxladım, alındı. Və maşınımız belə bir şeydir, yəni uzun sözün qısası. Çox da danışılacaq bir şey yoxdur burada.
hər şey sizə dedim. Maraqlı maşındır, özümə də maraqlı idi həqiqətən ki, bu nə mənə şeydir baba. Onu da sizə göstərmiş oldum. Bəli, amma yenə də sizləri bilirəm deyəcəksiniz, ona görə indidən bir dənə yüngül var. 0-100 deyən mənəm. Sürətlənməsin bir dənə maşını yoxlayaq. Deməli, atdıq 1-ə. Baba, qoyur ha. 80. 2 ilə 80 verdi də baba. Yəni məncə çox əla. Yəni nə göz deyəsən, yəni 1.8-16 klapan yaxşıdır. Bəyəndik. Nə olsun? Yaxşı, rutsu eləmirik. Belə-belə işlər. Bu da bizim Peugeot Pars-la olan bir videomuz idi. Videonu bəyənməyi unutmayın. Kanalımıza da abunə olsanız əla olar. Mən Fəxri Əsədov və bu verilişdə Avtostat.